Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyirli olsun, əziz və hürmətli tamaşaçılar. 114 TV-nin efirində Mənəvi Dəyər proqramını izləyirsiniz. Bu günlər Fatimə günləri deyilir. Bu günlərə Əyyam-ı Fatimiyyə başlanır artıq. Həzrəti Fatimə-i Zəhra salamullahi əleyhanın şəhadəti haqqında, o şəxsiyyətin, o böyük ilahi şəxsiyyətin həyatı barəsində söhbətlərimiz olacaq. Əziz Peyğəmbərimizin qızının həyatına həsr olunacaq verilişlərimiz, bir sıra verilişlərimiz. Bugünkü verilişimizin qonağı Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı, Bakıxanov qəsəbəsi İmam Rıza Məscidinin imamı Hacı Mirhəmid Məmmədovdur. Salamlayıram Hacı ağa, xoş gəlmişsiniz. Elə əvvəldə də dediyim kimi Əyyam-ı Fatimiyyə başladı, Fatimə günləri, salamullah əleyhə. O böyük şəxsiyyət haqqında əlbəttə danışmaq nə qədər çətin olsa da, əlbəttə danışmalıyıq, danışmalısınız və insanlarımız tanımalıdır. Əsasən də xanımlar, qadınlar tanımalıdır, bu vacib bir məsələdir. Bizim izləyənlər arasında da, bizim verilişləri izləyənlər arasında da təbii ki, xanımlarımız, anabacılarımız var. Xanım Fatimə əleyhəssalamın həyatı, onun yaşayışı, onun şəxsiyyəti, onun ümumiyyətlə şücaəti, hər sahədə də hansı qəhrəmanlıqları olub, ümumiyyətlə necə bir xanım olub, sizdən eşidək, buyurun. Bismillahirrahmanirrahim. Mən də öz növbəmdə o xanımın şəhadəti, dünyadan getməsi münasibəti ilə onu sevənlər, əhl-i beyt sevənlərə başsağlığı deyirəm. Və Allahdan o xanımı və onun övladlarını tanıyıb o yolu gedənlərdən olmağı məsələt edirəm və çalışacaq ki, bu qısa bir zamanda o xanımın getdiyi yola bir nəzər salaq. İlk növbədə Allah Taala Quranda o xanımın məqamını Kovsər surəsində bəyan edir ki, əgər ondan da artıq bir hədiyyə olsaydı, Allah Taala Rəsullaha onu verərdi ki, inna ətəyna kəl kovsar buyurur. Kovsar adı ilə Allah Taala bir surə nazil edir. Xanım da həmin surənin, əlbəttə orada Kovsar xanım Fatimə-i Zəhradan ibarətdir. Biz indi o surə haqqında çox danışmayacaq. Xanımın məqamı bir odur ki, bir tərəfdən Allah Təbarək və Teala o xanıma bir məqam verir, bir üstünlük verir. Bilirsiniz, elə bir dövrdə o dünyaya gəlir ki, insanlar öz körpə uşaqlarını diri-diri bastırırdılar. Allah Taala məhz istədi, öz həbibi olan Rəsuluna bir qız uşağı təqdim eləsin və Peyğəmbərin o qızı ilə olan münasibəti bütün aləmlərə bir nümunə olsun. Və elə də oldu onunla, o qədər səmimi, o qədər gözəl davranışa malik idi Həzrət Peyğəmbərimiz. Bu gündə övlad və valideyn münasibətində bizə nümunə həmin ailədir ki, o ailədə Fatimə və Həzrət Peyğəmbər var. Hətta bu dərəcədə onların bir-birinə səmimiyyəti var idi. Həzrət Peyğəmbər məşhur bir hadisədir, buyurur ki, Fatimə bıdatun minni, Fatimə mənim canımın yarısıdır. Buranı xüsusi qeyd eləmək istəyirəm. Peyğəmbərimiz iki nəfər barəsində bu kəlməni işlədib. Mənim canımın canısınız. Bunun biri Həzrəti Fatimə-i Zəhradır ki, hətta buyurdu ki, mənim canımın yarısıdır, hər kəs onu sevindirsə, məni sevindirir. Hər kəs ona əziyyət eləsə, elə bil mənə əziyyət edir. Əlbəttə, yenə deyirəm, yeri dör bir məsələ üstündə dayanaq ki, Quranda Allah Taala buyurur ki, Peyğəmbər əziyyət eləsə, Allah əziyyət edir. Yəni, xanımın məqamını Peyğəmbər Xuda belə buyurdu ki, Fatimiyə də əziyyət eləyir, elə bil mənə əziyyət edir. Peyğəmbərə də əziyyət eləmək Quran ayəsində Allaha qarşı çıxmağa bərabərdir. İkinci bir şəxs barəsində Həzrət Peyğəmbər buyurur, üçüncüsünü mən eşitməmişəm, buyurur ki, Sətudfən bıdatun minni bi ərdi tuz, mənim canımın yarısı. Tuzda, Xorasanda, bəzi rivayətlərdə Xorasan var. Xorasanda dəfn olunacaq, hər kəs onu ziyarət eləsə, elə bil məni ziyarət edir. İmam Rıza haqqında Həzrət Peyğəmbər bu kəlməni işlədib və
Eyni zamanda Həzrəti xanım Fatimə Zəhra barəsində, yəni bu onu istəyib ki, Peyğəmbər insanlara, möminlərə, müsəlmanlara bildirsin ki, yəni Fatimə məndən yarı candır. Bir canımız var, yarı ondadır. Yəni mənim canımın yarısı odur. Yəni onun məqamını Peyğəmbər ən yüksək səviyyədə bu cür bəyan edir. Xanım Fatimə Zəhra salamullah əleyhanın, əgər biz baxsaq onun deməli Allah yanında olan məqamına, təsəvvür eləyin ki, bir ayədə Allah təbarək və təala ki, Peyğəmbərə əmr edir ki, Nəcran məsihiləri ilə gərək görüşəsən və onları dəvət eləyəsən və haqq olmağı onlara isbat eləyəsən. Həmin məsələ də, o da geniş məsələdə bizim söhbətimizi ona həsr eləyə bilmərik. Amma bu işarəni istəyirəm eləyəm. Həmin yerdə bilirsiniz ki, Nisa ənadan məqsəd xanım Fatimə Zəhra salamullah əleyhədir. Qul təalu nədu əbnəəna və əbnəəkum və nisaəna və nisaəkum. Orada Allah təala Peyğəmbərinə əmr elədi ki, onlara de ki, siz də övladlarınızı gətirin. Məlumdur, övladlar Həsənəyini gətirdi ora və qadınlarınızı gətirin. Biz də qadınlarımızı gətirəcəyik, orada dua eləyək, nifrin eləyək, kim nə haqda Allah bəla göndərsin. Həmin vaxtda qadın nə qədər var idi? Həzrət Rasulullahın neçə dənə xanımı var idi? Müsəlmanların, möminlərin anaları, Peyğəmbər zövcələri. Amma o yerdə amin deməyə ləyaqəti olan və o duanın qəbul olmasında əsəri olan xanım Fatimə Zəhra olduğu üçün Allah təbarək və təala onu məsləhət bildi ki, onu aparsın. Bütün tarixçilər deyir ki, həmin yerdə, həmin görüşdə, həmin məqamda yalnız Nisa ənadan məqsəd Həzrəti Fatimə Zəhra idi. Yəni, bu böyük bir məqamdır. Peyğəmbər gərək dua eləyə, o həssas məqamda, dinin müdafiəsi məqamında və gərək qadın olaraq Fatimə Zəhra amin deyə. Bəs onun məqamı Allah Taala tərəfindən bu cür ölçülür. Həzrəti xanım Fatimə Zəhranın məqamı o qədər ucadır Allah yanında. Allah Təbarik və Taala onun xalqla olan davranışını nümunə göstərir Quranda. Əl-İnsan surəsinin o ayələri məhz o ailə haqqında və xanım Fatimə Zəhra haqqında nazil olub. Və yut'imuna ta'ama ala hubbihi miskinan və yetiman və əsira. Onlar öz yeməklərini bu cür miskinə, yetimə əsirə verdi. Bu da geniş əhvalatdır. Söhbətimizi buna həsr eləyə bilmərik. Qapı döldü bir gün. İftarlarını verdilər, sabahı yenə iftarlarını, bir sücünü sonra Allah Taala Peyğəmbərinə xəbər verdi və Peyğəmbər gəldi, bu cür ayə nazil onların məqamını göstərdi ki, o məqam ki, xalqa xidmət və innama nut'imukum livəcihillah. Onlar dedilər, yalnız və yalnız biz bu işi Allaha xatir etdik. Allah Taala o məqamı bəlləndirir. İmam Həsən-i Müstəba salamullahi aleyhdən bir rivayətdə qeyd olunur. Deyir, bir gün gördüm sübh namazında biz qıldıq hamımız namazımızı. Az yaşlarım idi, belə bəyan olunur. Və gördüm anam Fatimə Zəhra salamullahi aleyha o qədər dua etdi. Namazdan sonra bütün möminləri, mömin kişi, mömin qadın, müsəlmanların hamısını və bitəndən sonra uzun bir fasilədən sonra soruşdum ki, ana bəs hamını dua etdin və bizi özümüzü necə? Xanım dedi ki, ya bu nəyə əlcar sümmətdar, yəni birinci qonşular. Və ondan sonra evin içi, hansı ki bizdə misal ayrı cürdür, deyil, birinci evin içi, sonra cürlü yox. Təsəvvür edeyim, xanım Fatimə Zəhranın xalqla münasibəti belə olub. Allahla münasibəti haqqında əgər nəzər salsaq, bütün rivayətlərdə bu öz əksini tapır ki, xanım ibadət etməkdən əyaqları şişmişdi, xəstələnmişdi. Yəni, bu xanım belə bir məqam sahibidir ki, bunu ona görə də Allah Rəsulu Seyyidi Nisai aləmin adlandırdı. Bunu Allahın izni ilə, yəni xanımların xanımı. Düzdür, Qurana əgər nəzər salsaq, Seyyidi Nisai aləmində Quranda işarə olunan biz Məryəmi
asiyəni nəzərdə tutarıq. Həlbəttə Həzrət Peyğəmbərimizdən bu hədis məşhurdur. Buyurdu ki, 4 dənə dünya xanımlarının xanımı var. Onun biri Asiyədir, Fironun arvadı. Biri İsa'dır, Həzrəti İsa'nın anası Həzrəti Məryəmdir. Üçüncüsü Xədicə Kübradır. Fatimənin anası ki, bütün əmlakını Allah yolunda təqdim elədi. Dinin ərsiyə gəlməsində rolu oldu və birinci xanım müsəlman oldu. Dördüncüsü isə buyurdu Fatimə Zəhradır və əlbəttə burada bir qeyd yeri var ki, onlar öz dövrünün xanımlarının xanımı olmasına baxmayaraq, Həzrəti Fatimə Zəhra qiyamətə qədər bütün xanımlara nümunə və xanımların xanımıdır. Həzrət Fatimə Zəhra salamullahi aleyhanın məqamı elə bir məqamdır, bütün aləmlərə nümunədir. Hətta xanımlar üçün, əgər indi hamısı eşidibsiz, yəni sizlər bilirsiniz, bir naməhrəm kişi gəlir, kör, Peyğəmbər Xuda onu yola salandan sonra görür ki, xanım ki, geyinib, bərk örtüb üzünü və həmin vaxtda deyir ki, bəs bu iki görmürdü, xanım ki, deyir, o görmürdü, mən görürdüm. Yəni, hətta gözü görməyən, naməhrəmdən belə qorunan bir xanım idi. Böyle bir örnəkdir, dərsdir. Bəli, bəli, xanımlara. Bütün xanımlara, hətta bütün aləmlərə bu bir dərsdir. Ağa, bayaq bir məsələyə toxunduz. Xanımın o qonşular üçün etdiyi dua, əvvəl qonşular, sonra ev. Bir yadıma əhvalat düşdü, icazə versəz, əgər bunu çox qısa halda qeyd edim, Əhməd adında bir arif olub, çox fəqir həyat sürüb, çox kasıb olub. Bir gün demək, biraz ciyər alır, əlinə biraz pul düşür, ciyər alır, evə gətirsin. Məhəllənin başında görür ki, yetimlər olan evin yanından keçəndə görür, çox acınacaqlı vəziyyətdədirlər, rəngləri saralıb bunların. Gəlir bunların həyətinə, o ciyəri kabab edir, yedirir bunlara əliyinə, sonra gəlir evə. Gəlir evə, xanım deyir, nəsə üstündən qoxu gəlir, kabab iyisi gəlir də, bunlar da ac, bunlar da yəni ya ət görmürlər çoxdandır. Bu baş aşağı deyir ki, bəs belə bir hal oldu da, mən evə gətirə bilmədim də, üzüldü də, mən uşaqlar da belə acdılar, sən məni məndən küsməzsən də, inciməzsən, narahat olmazsan da bu əməlindən. Xanım başlayır ağlamağa, deyir, mən necə narahat olum ki, mənim xanımım, xanımlar xanımı Fatimə Zəhra qonşular üçün, insanlar üçün, digər insanlar üçün bu qədər ağlayardı, onlar üçün narahat olardı. Mən xanımın əgər tərəfdarıyamsa, onu sevəniyəmsə, onu sevdiyini iddia edirəmsə, mən necə bundan narahat olaram? Sən nə gözəl iş görmüsən, sən mənim başımı uca eləmsən, sən o... Sən bununla, mən səndən fəxr edirəm bu əməlindən. Hacı, görün, necə bir bunlar ailə olublar, necə bir insan olublar ki, təsəvvür edin, kababı bişirir, başqalarına yedirir, öz uşaqları ac qalıb, yəni çoxdan da ət yemirlər. Mən bunu biraz qəhər boğur məni, danışa bilmirəm. Yəni, həqiqətən də Fatimə Zəhra dünya xanımlarına bir örnəkdir, yəni... Çətindir danışmaq, buyurun, siz danışın. Məsələ burasındadır ki, Allah Taala istədi ki, yeryüzünə bir xanımlar üçün də bir nümunə göndərsin. Əlbəttə, bunu da həyata keçirdi ki, sabah dünya insanları, xanımlar hansısa bir hərəkətdə özlərinə bir ülqu, bir nümunə tapanda əziyyət çəkməsinlər. Bu, Allahın elə mərhəməti idi. Əlbəttə, Allah Taala bunu həyata keçirdi. Xanım Fatimə Zəhra salamullahi aleyhanın məqamı o qədər ucadır ki, nəinki xanımlara, hətta bütün bəşəriyyətə bir nümunədir. Həzrəti Fatimə Zəhra salamullahi aleyhanın bir də məqamından biri budur ki, onun, bilirsiniz, atası, əgər nəzər salsaq, atası aləmlərə rəhmət olan Peyğəmbər Xudadır. Kimin belə bir atası var? Onun əri, həyat yoldaşı Həzrəti Əli idi. Peyğəmbərdən sonra bütün gözəlliklərdə, birinci elmdə, şücaətdə, kəramətdə, hər sahədə birinci olan Həzrəti Əli. Xanım Fatimə Zəhra salamullahi aleyhanın anasına baxsaz, onun anası Xədicə Kübradır. Bir məqam sahibidir ki, əvvəldə qeyd elədik, birinci müsəlman olan xanım, dəyərli bir qəbilənin üzvü
varlı bir insan və əmlakını Peyğəmbərə təqdim edir ki, dinin yoluna sərf eləsin. Belə bir xanımın qısıdır. Peyğəmbəri həqiqətən, həqiqi mənada sevən, çox sevən, özündən çox sevən. Təklif elə Peyğəmbərlə evlənən və əmlakını Peyğəmbərin xidmətinə qoyur ki, bunu ancaq dinim. Bir neçə şey, burada bir dırnaq arası deməyin, bir mötərəzə arası qeyd edəyək. Dinimizin bu cür inkişafında rolu olan bir Xədicədir, çünki onun malı, onun sərvəti. Həzrət Əlinin şücaəti fədakarlığıdır və bir neçə səbəb var. Xanım Fatimə Zəhranın övladlarını əgər nəzər salsaq, İmam Həsən, İmam Hüseyn, Zeynəb, kimin belə övladları var? Yəni, bir məqama baxın, bir ailəyə baxın. Az bir ömür, bəlkə də bir 18 il ömründə təsəvvür edin ki, o ailənin məqamı aləmlərə bir nur saçır. Peyğəmbərdir o ailədə, Həzrət Əliydi, İmam Həsəndir, İmam Hüseyndir, Xədicə Kubradır, Zeynəbdir. Harada bəşəriyyət tarixində belə bir ailə olub ki, o ailənin hər üzvünün xüsusi özəllikləri var. Yeməməzlikdən rəngləri saralıb bu ailənin. Və bayaq o ayəni toxunduz da insan surəsində. Bu insanlar yeməyiblər, yediriblər insanları. Özlərinin rəngi saralıb həqiqətən də. Allahdan vəhi gəlir Peyğəmbərə o ayə ki, və yut imunət təama ilə hobbihi misyinə və əsirə. Acı, burada Allah bir növ sanki deyir, ey Peyğəmbərim, balalarının rəngi saralıb yeməməzliyidən, ged onların yanına, həqiqətən gəlir, görür, bunlar saralıblar. Hazır yoxdur belə bir bəşər. Bəli, yəni bəşər tarixində Allah istədi ki, yəni son dövrlərdə Xatəmül Ənbiyanı göndərsin və onun ailəsi bir nümunə olsun. Bu, Allahın istəyindən irəli gəldi və xanım Zəhra Salamlı Əleyhanın məqamı bir də burasındadır ki, insanlara məhz hidayət göstərən o imamlar bunun nəslindən oldu. Biri həyat yoldaşı, əri Həzrət Əli İbn Əbi Talib və o birilər isə bunun nəsli və xanımın iftixarı deyim, məqamı deyim, dəyəri deyim ondadır ki, yer üzünə gələcək və yer üzündə ədaləti bərpa edəcək bir varlıq ki olacaq. Məhdi Moud, Rəsulullah buyurdu, bunu bütün müsəlmanlar qəbul edir ki, o Fatimə nəslindən, mənim nəslindən, Fatimədən olan adı mənim adım və ləqəbi mənim ləqəbim, kunyəsi bu cür. Deməli, bir də xanımın Allah belə məsləhət bildi, belə layiq gördü ki, o xanımın nəslindən bir nəfər gələ, yer üzündə ədalət bərpa edəyə, bir ilahi hakimiyyət bərpa edəyə və insanlar arasında ədalət bərqərar ola. Bu da xanımın nəslindən, yəni xanımın bütün yaşayışı, hərəkatı, səkənatı, ibadəti, insanlarla, Allahla olan əlaqəsi, yəni bu az müddətdə olan bütün məişəti sanki bənzərsizdir. Kiməsə bənzədəsən, nəyənəsini buna. Ona görə dediyim kimi, yeri var idi ki, Allah Teala Peyğəmbərə elə o ki, əbtər deyirdilər, əstəyizubillah deyirdilər, övladı, oğul övladı yoxdur, sonsuzdur. Allah təbarək və Teala məhz layiq bildi bu xanımı göndərsin və bu xanımın bir də, baxın, ləyaqətinə bugün dünyanın hər yerini axtarsaz, müsəlman aləmi, hətta qeyri-müsəlman dünyasında da bugün Peyğəmbər sülaləsindən rast gələrsiz Seyyid Haşimi, həmin o xanımın nəslindən olan, görün Allah Teala bu xanıma nə qədər bərəkət verdi. Ölkəmizdə nə qədər Seyyid Peyğəmbər övladlar varsa, bu xanımın sülaləsindəndir. Həzrət Əli ilə bunun evliliyindən dünyaya gələn. Bundan artıq doğrudan da ətəyna ki, Allah buyurur, biz böyük bir hədiyyəni əta etdik və bu nəsilə bərəkət verdik, bu deməkdir. Hazır sözlə qüvvət, Həccac ibn Yusif tarixdə 120 min nəfəri öldürüb də qətlə yetirib, əhl-i beyt sevərləri və seyyidləri bilirsiniz, gözəl bilirsiniz.
Hətta maraqlı mən bir faktoras gəlmişəm. Ki deyir, Həccac ibn Yusifin adamları gəzirdilər də, harada Əhl-i-Beyt tərəfdarları var və seyidlər var xüsusən, tapıb gətirirdilər, onlar ya onun məşhur zindanı var idi ki, üstü açıqda, gün altında, ya da öldürülürdü, başları kəsilib gətirilirdi. Maraqlıdır, o məmurlar gəlib axtaranda, məsələn, deyirdilər, sən seyidsən, deyirdi, hə, mən seyidim. Yəni, bilir, ha, bu ölümə gedir, buna ölümə aparacaqlar. Deyir, seyidsən, sən, yəni, indi istisna hallar var təqiyyə edənlər, amma gizlətmirdilər Peyğəmbər övladı olmalarını və eləcə də gedirdilər özləri. Yəni, Peyğəmbər övladı olmaq böyük bir iftixardır deyə, onu gizlətməyə bəlkə də indi dilləri gəlmirmiş. Hər halda xanımın şəhadət günləridir qarşıda və bilirsiniz ki, o xanımın məqamından biri budur ki, o dövrdə ki, Peyğəmbərin də neçə-neçə zövcələri olub və səhabələrin də neçə-neçə zövcələri olub. Amma o xanım nə qədər həyatlı idi, Həzrət Əli ikinci bir zövcə ilə evlənmədi. Yəni, ixtiyarı var idi Peyğəmbərin, neçə zövcəsi var. İslamda bu, o həm o dövrün tələbi idi, həm o dövrdə deməli, məşhur bir məsələ idi, həm də İslamda da bu geniş yayılmış bir məsələ idi. Buna baxmayaraq Həzrət Əli o xanımın deməli, dövründə heç bir xanımla evlənmədi. Amma Peyğəmbər balası olmağına baxmayaraq, o müqəddəs evin deməli, sakinəsi olmasına baxmayaraq, yer üzündə Allahın məsumə bir xanım olmasına baxmayaraq, evdə çox əziyyət də çəkib xanım Zəhra. Hətta əl dəyirmanı işlətmək. Mənim keçən xütbəmdə bir söhbətim oldu. İndi ona bir qısaca deyək, Allah Taala Peyğəmbərə də bir zikri nazil elədi ki, indi də təsbihi Həzrəti Zəhra adında məşhurdur. Bir gün xanım yorulurdu evdə, uşaqlar var, çatdıra bilmir və Həzrət Əli də çöldə işləyir, bilirsiniz, bunlar ağac əkir, quyu qazır, Həzrət Əli çox işlər görür. Bunlar zəhmətlə məşğul idilər. Dedi ki, yoldaşına, həyat yoldaşına, Həzrət Əliyə, xanım Zəhra dedi ki, bəs mənim əlim dəyirman üyütməkdən, əl daşından yorulub, qabar olub. Bəlkə nəsə eləyək, bizə bir köməkçi olsun. Nəysə gəlirlər Peyğəmbərin yanına. Bu məşhur hədisdir, Əhlüsünnə kitablarında da qeyd olunub. Və Rasullaha deyirlər ki, bəs İndi burada biraz hədislərdə fərqli var, demədilər, qayıtdılar, sonra Peyğəmbər gəldi ki, niyə gəlmişdiniz və yaxud orada dedilər. Bizim söhbətimiz bu yəni, araşdırmaya aid deyil, amma mətləb budur. Bütün kitablarda, tarixi mənbələrdə bu var. Dedilər ki, bəs bizə bəlkə bir xidmətçi, xanım dedi ki, ata mənə bəlkə bir kömək çatdıra bilmirəm, çox çətindir mənim üçün. Həzrət Peyğəmbər buyurdu ki, ay qızım, ay Əli, siz istəyirsiniz ki, bir xidmətçidən, o istədiyinizdən artıq bir şey sizə təqdim eləyəyim, bir hədiyyə, dedilər əlbəttə. Dedi, həm dünyanıza, həm axirətinizə sizin faydalı olsun. Dedilər əlbəttə. Dedi, Rəsullah buyurdu ki, Cəbrəil mənə nazil oldu, bu zikri gətirdi. Allah Taala buyurur ki, bəs yatmazdan əvvəl hər ibadəti bitirəndən sonra 34 dəfə Allahu Əkbar, 33 dəfə Əlhamdülillah, 33 dəfə Sübhanallah. Əlbəttə, yatmazdan əvvəl aşağıdan da Sübhanallahdan başlamaqda rivayətlərdə görsənir. Və onu təqdim elədilər və xanım Zəhraya təsəvvür edin ki, hətta böyük-böyük şəxsiyyətlərin fikri budur ki, bəlkə də məsumlardan da belə gələr, dəqiq yadımda deyil. Əgər ondan artıq bir hədiyyə olsaydı, Peyğəmbər qızına onu verərdi. Yəni, görün, bu zikr indiyə qədər biz bunu istifadə edirik. Xanım Fatimə Zəhra salamullahi aleyha bir sapdan düzəltdi sayçın, təsbih kimi. Düyüm vurur da, deyəsən. Və ondan sonra Həmzə Seyyid-i Şühəda, şəhid olandan sonra Peyğəmbərin əmisi, öhdə onun qəbrinin torpağından götürülür, ilk dəfə təsbih düzəldir və insanlar arasında bu yayılır və hər kəs Həmzənin qəbrindən düzəldir və təsbih götürür Xaqanı Şirvanının bu
ən dəyərli əsəri olan o Mədain xarabalıqlarına həsr etdiyi bir şeiri var. Çox dəyərlidir. Han ey dil ibrətbin əzdidə nəzər kun han eyvan Mədain ra ayini ibrətdan. Həmin o yerində məzmunu belədir ki, deyir ki, hər kəs Məkkədən gələndə Həmzənin qəbrindən, ki, torpağından gətirir. Ola bilsin təsbih çətməyə. Hə, orada işarə edir, gördüm ki, hə, varmış, bu da deyir onu. Hə, və sonra deyir ki, amma deyirsən, Mədainindən Peyğəmbər sahabəsinin Salmanın qəbrindən götür apar və bu gördüklərini get insanlara yay, bu da bir hədiyə olsun. Bu cür, yəni, xanım Fatimə Zəhra onu istəyir, ta o qədər vaxta kimi ki, müsəlmanlar Həmzənin qəbrindən hazırlanan təsbihdən istifadə edirlər. İmam Hüseyn əleyhissalam ki, şəhid olur və orada şəhid qanları tökülür, artıq Kərbəla türbətindən götürürlər və bugün də istifadə olur. Yəni, deməyim odur ki, xanımın məqamından biri budur ki, Allah Taala Peyğəmbərinə Cəbrail vasə o zikri göndərdi, onun savabı çoxdur. Bu da ona olan bir hədiyə idi. Çox möhtəşəm. Mən belə deyim də, adətən mövzuya əvvəl baxıram mövzuya, sonra ona uyğun qonaq seçməyə çalışıram. Baxım, görüm bizim din xadimlərindən, İslam şurasılardan hansı öhdəsindən gələ. Hər ənin ixtisası var da, hər ənin bir sahədə, məsələn, daha da daxil olub, o elmə yiyələnib. Bu mövzunu düşündüm ki, siz daha gözəl, daha mənəviyyatlı danışarsınız. Əlbəttə, bütün alimlərimiz danışarlar, çox gözəl öhdəsindən gələrlər. Sadəcə, dedim, bir seyid olsun. Bir seyid olsun, öz nənəsindən danışsın, öz belə deyək ki, cəddinin qızından onun barəsində danışsın. Əlhamdülillah, bərəkətli olar danışığız inşallah. Mən sizə minnətdaram, seyid, əziz seyidimiz. Allah əski eləməsin sizi cəmiyyətimizdən, var olasınız. Əziz və hörmətli tamaşaçılarımız, Fatimə günlərində xanımın ümumiyyətlə həyatı barəsində söhbətlərimiz yenə davam edəcək. Bizi izləyin, verişlərimizi paylaşın dostlarınızla. 114 TV YouTube səhifəmizə və Facebook səhifəmizə bir bəyəni qoyun, bəyənin dostlarınıza göndərin ki, hər kəs izləyə bilsinlər, mariflənsinlər. Allah amanında qalın.